Abşeron'da aile münakişesi qətillə bitib. Hadisə yanvarın 18-i günorta saat 15 radələrində Saray qəsəbəsində baş verib. Aparılan araşdırmalar zamanı 35 yaşlı Əlikbərov Elvin Seyid Pirəlioğlunun kəsilmiş-deşilmiş xəsarətlərdən ölməsi məlumatı polisə daxil olub. Araşdırmalar zamanı hadisəni törətməkdə şübhəli şəxs 49 yaşlı qəsəbə sakini Tahir Tahirovun kürəkəni Elvin Əlikbərovu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. İddialara görə Elvin Əlikbərov əlində bıçaq qaynatasının evinə gəlib və onu bıçaqlamaq istəyib. Qaynatası isə həmin bıçağı alaraq Elvin Əlikbərovu qətlə yetirib. O ilə hadisə yerindəcə dünyasını dəyişib. Mərhumun qonşusunun sözlərinə görə Elvin Əlikbərov 3 ildir evliymiş. Bu müddət ərzində ailədə söz söhbət olmayıb. Biz burada qonşu olmuşuq neçə illərdir. Seyid kişiləndə biz tam bir 20 ilin qonşusuyuq. Mən Elvinlə də yəni çox yaxşı münasibətimiz olub. Qonşu olmuşuq. Bir yerdə məşq etmişik, bir də pul oynamışıq ta uşaqlıqda. Belə sonda belə bir problem olmayıbdı. Prosun indi neçə ilə evlidilər, ailədilər? Hardasa bir 3 il belə mən bildiyim qədər 3 il onlar evlidilər. Nəsə problemləri olub? Yox, öyle bir problem eşitməmişəm. Heç problem eşitməmişəm. Nəsə olsun aralarında, nəsə belə bir sorun olsun. Faktla bağlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə cinayət işi açılıb. Hadisə ilə əlaqədar könüllü olaraq təslim olan qaynata şübhəli şəxs qismində saxlanılıb. Hazırda ibtidai istintaq davam etdirilir.